Bugün Azərbaycanda Asan Xidmətin yaranma günüdür. 2 il əvvəl, dekabrın 29-da Prezident İlham Əliyevin iştirakı ilə ilk Asan Xidmət Mərkəzinin açılışı olmuşdu. Gələn ilsə artıq bütün ölkə Asan Xidmətdən istifadə edə biləcək. Gözlənilən yenilikləri vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri İnam Kərimov açıqlayıb. Bugün Azərbaycanda 7 asan xidmət mərkəzi fəaliyyət göstərir. Bu mərkəzlər vasitəsilə indiyədək işi asanlaşan insanların sayı isə 3 milyon yarımı ötüb. Bura stasionar mərkəzlərlə yanaşı səyyar avtobusların fəaliyyəti də daxildir. Məhz 2014-cü ildə bu üsulla Cənubi Qafqaz boru kəmərinin keçdiyi rayonların sakinlərinə əmlakla bağlı xidmətləri göstərmək asana həval edildi. Bu ilin bir mühüm hadisəsi isə artıq Bakı şəhərində ərazi üzrə qeydiyyat məhdudiyyətinin aradan qalxması oldu. Gələn il bir neçə bölgədə yeni mərkəzlərin açılması ilə ümumiyyətlə ölkə üzrə qeydiyyat məhdudiyyəti aradan qalxacaq. 2015-ci il 1-ci rubunda Bərdə Asan Xidmət Mərkəzi açılışı nəzərdə tutulur. Yayılarının sonunda Qəbələ Asan Xidmət Mərkəzinin və gələn ilin sonlarına da Masallı Asan Xidmət Mərkəzinin açılması planlaşdırılır. Artıq Bərdə Asan Xidmət Mərkəzinin açılışından sonra Azərbaycan Respublikası üzrə aidiyyət məsələsi götürülə bilər və vətəndaşlar istədikləri Asan Xidmət Mərkəzinə müraciət edəcək. Yəni rayonda yaşayanlar Bakıda, paytaxt sakinləri isə istənilən rayonda yerləşən Asana müraciət edə biləcəklər. Bundan başqa səyyar xidmətlərin əhatə dairəsini genişləndirmək üçün 6 yeni avtobus alınacaq. Gələn ilin ilk ribində artıq Asan 10 səyyar avtobusla xidmətlərini davam etdirəcək.